Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımıza region xəbərləri ilə davam edirik. Studiyada Röyə Bənənyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zəngilan rayonunda intensiv meyvə bağı ilə tanış oldular. Teknofest iştirakçılarının bir qrupu Şuşaya səfər etdi. Horadiz Ağbənd dəmir yolu xətti layihəsinin birinci mərhələsinin 90% tamamlandı. Tikinti quraşdırma işləri nə zaman yekunlaşdırılacaq? Xaçınçayda suyun səviyyəsi yüksəldi. Qəbələ sakinlərinin işlə bağlı müraciəti qeydə alındı. Gələcək üçün peşə təhsili və təlimi layihəsi çərçivəsində Cəlilabad rayonuna media tur təşkil edildi. Və təfərrüatı ilə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün Zəngilan rayonunda intensiv meyvə bağı ilə tanış olublar. Sonra Zəngilan rayonunun Ağalı kəndində Ağıllı kənd layihəsinin birinci mərhələsi üzrə açılış mərasimi olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mərasimdə iştirak ediblər və burada yaradılan şəraitlə tanış olublar. Daha sonra dövlətimizin başçısı və birinci xanım Ağalı kənd sakinləri ilə görüşüblər. Bununla bağlı hazırlanan geniş reportaja ASTV xəbərin növbəti buraxılışı baxa bilərsiniz. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Zəngilan rayonundan paylaşım edib. Paylaşımda deyilir: Ağalı kəndi, zəfər rəmzi, sülh rəmzi. Sülh, həyatı və boldu məhsullarıdır. Biz bu sağdakı tutma Kanatları. Ona görə haradasa siz burada yazarsınız. Rəmzin mənası ne? Çünki adam belə baxanda sadəcə belə görür ki, gözəl bir kompozisiya alır. Amma doğrudan da fəhəndiyiz adlıdır. Dağıntılardır, həyat. Sütun da yəqin ki, bizim əyilməz ruhumuzdur. Dağıntıdan da 44-ü tam söyləyir. 4 dənə 44. Yaxşı alınır sən de. Çok sağ olun, teşekkür ederim. Eyvallah. Sen gerek falan. Yok. Ben çekimden operatörüm. Bir defa. Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının Türkiyədən olan nümayəndə heyəti Şuşara səfər edib. Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlçuk Bayraktar və digər qonaqlar Şuşada aparılan tikinti quruculuq işləri ilə tanış olublar. Evet. Türkiyədən mi geldiniz? Şuşanın bu dəfəki qonaqları Texnofest Azərbaycan Aviasiya, Kosmos və Texnologiya Festivalı çərçivəsində ölkəmizə gələn Türkiyə nümayəndə heyəti oldu. Cıdır düzünə gedən qonaqlar hər kəsi Qarabağı, Şuşanı ziyarət etməyə çağırdı. Bütün bunları ancaq gelib, görüb, yaşadığınızda anlayabiliyorsunuz. Bunları bizim çocuklarımıza aktarmamız, nesillerimize aktarmamız, o şuuru aşılamamız, vatan sevgisini aşılamamız ve elbette dünyaya bizim kimsenin toprağında gözümüz yok. Ama bizim olanla, gözü olanla da sonuna kadar mücadele edeceğimizi bilmesini isteriz. Səfər zamanı nümayəndə heyəti işğaldan azad edilmiş ərazilərdə törədilmiş erməni vandalizminin şahidi oldular. Füzuli havalimanına indik və oradan Şuşaya karayoluyla səyahət etdik. Yolculuq sırasında ətrafda çox tahrib olmuş, hep hasar almış evlər gördük. Hepsi yıkılmış, özəlliklə tahrib edilmiş evlər gördük. Və bu toprakların tekrar Azərbaycanın hükmünə geçmiş olması bizleri derinden memnun etti, çok mutlu olduk. Xatırladaq ki, Selçuk Bayraktar mayın 29-una dək davam edəcək Texnofest Azərbaycan Aviasiya, Kosmos və Texnologiya Festivalı çərçivəsində Azərbaycanda səfərdədir. Rövşən İlyasov, Zaur Dadaşov, ASTV Xəbər. Bütün yollar bizi Qarabağa aparır, tarixi ata-baba yurt yerlərimizə. Avtomobil yolları ilə yanaşı dəmir yolları da tikilir. Horadiz, Ağbənd, dəmir yolu xətti layihəsinin ikinci mərhələsi üzrə işlər sürətlə davam etdirilir. Artıq layihənin ikinci mərhələsi həyata keçirilir.
Horadiz Ağbənd dəmir yolu xətti layihəsinin birinci mərhələsi üzrə nəzərdə tutulan tikinti işlərinin artıq 90% tamamlanıb. Layihənin ikinci mərhələsi üzrə Sultanlı, Qumla, Xəkəri və Mincivan stansiyalarını əhatə edən 55 kilometr yolun tikintisi işləri isə davam etdirilir. Hazırda Horadiz stansiyasından çıxan işçi qatarlar Mərcanlı, Mahmudlu, Sultanlı və Qumlaq stansiyalarına qədər sərbəst hərəkət edə bilir və tikinti üçün zəruri olan mal materialın təminatı işini həyata keçirir. Hazırki mərhələdə 1 tunel, 15 körpü, 7 yol ötürücü, 4 avtomobil alt keçidi, 161 su ötürücü boru, 70 ehtiyat keçidinin tikintisi nəzərdə tutulub. Bu mərhələ üzrə torpaq işlərinin 28%-i, süni qurğuların 33%-i, dəmir yolunun üst quruluşu elementlərinin isə 20%-i tamamlanıb. Ötən ilin fevralında Prezident İlham Əliyev tərəfindən təməli qoyulan Horadiz-Ağbənd dəmir yolu xəttinin ox üzrə uzunluğu 110,4 km təşkil edir. Tikinti işləri 3 mərhələdə həyata keçirilir. Birinci mərhələ Horadiz, Mərcanlı, Mahmudlu stansiyalarını əhatə etməklə 30 km, ikinci mərhələ Sultanlı, Qumlaq, Həkəri və Mincivan stansiyaları üzrə 55 km, üçüncü mərhələ isə Mincivandan başlayaraq Bartaz və Ağbənd stansiyalarını əhatə etməklə 25,4 km olacaq. Layihə çərçivəsində 9 stansiyanın 3 tunel, 41 körpü, 3 qalereya, 7 yol ötürücü və ümumilikdə isə 300-ə yaxın süni mühəndis qurğusunun tikintisi planlaşdırılır. Dəmir yolu xəttinin tikintisi işləri mina təmizləmə prosesinə paralel aparılır və indiyə qədər 82 km ərazi minalardan təmizlənib. Üçüncü mərhələ Mincivan, Bartaz və Ağbənd stansiyaları arası 85-110,4 km-lik ərazini əhatə edir. Hazırda həmin ərazidə minalardan təmizləmə işlərinə hazırlıq görülür. Layihə üzrə tikinti quraşdırma işlərinin 2023-cü ildə yekunlaşdırılması nəzərdə tutulur. Orxan Qasımlı, Könül Məmmədova, ASTV Xəbər. Növbəti xəbərimiz isə işğaldan azad olunan Ağdamlandı. Son günlər havaların qeyri-sabit keçməsi və dağlardakı qarın əriməsi nəticəsində bu rayondan keçən Xaçınçayda da suyun səviyyəsi yüksəlib. Eyni adlı su ambarında da kəskin artım qeydə alınıb. Nəticədə əkin sahələrinin su varılmasında yaşanan çətinlik aradan qalxıb. Hazırda suyun daşmasının qarşısını almaq üçün də tədbirlər görülür. Xaçın çayı başlanğıcını Qarabağ dağlarından götürür. Ağdamın Xaçın Dərbənd kəndi ərazisindəki Xaçın çay su ambarında toplanır. Həcmi 23 milyon kubmetr olan su tutar artıq tam dolub. İşğal müddətində tikilidə təmir tikinti işləri aparılmadığından hazırda ambarda sızmalar qeydə alınsa da, mütəxəssislər vəziyyəti təhlükəli hesab etmirlər. Ambarda su maksimum həddə çatdığı zaman artıq su bu su tullayıcı qurğu vasitəsilə axıdılır. Buradakı su tullayıcı qurğu tam işlək vəziyyətdə olduğu üçün ambarın uçma və dağılma təhlükəsi yoxdur. Digər su mənbələrimiz kimi Xaçınçay su ambarı da istismar müddətini keçdiyindən, təmir bərpa işləri aparılmadığından, baxımsız olduğundan çox bərbat bir vəziyyətə düşmüşdür. Bu günləri göldə sızma vardır, ancaq bizim nəzarətimizdədir. İdarəmiz 24 saat ərzində növbət çəkir ki, yəni bir qəza olarsa, digər su buraxıcı qurğuları açaq. Xaçın çayında su bol olduğundan hazırda su varmada çətinlik yaşanmır. Mineral anlamda zəngin sulardır, bizim Qarabağın sularıdır. Şükür Allaha gəlir, həmişə belə olsa daha yaxşı olar. Torpaqlarımız işğal altında idi, erməni suyu buraxmırdı, Qarabağın suyudur, indi yəni kimi görmədiyimiz sudur. Su sarıdan çətinlik olmadığından Ağdam rayonu ərazisindəki su barteziyan quyularının fəaliyyəti dayandırılıb. Rayon ərazisindən keçən həm Qarqar çayından, həm üzərində durduğumuz Xaçın çayından suvarmada səmərəli istifadə edirik ki, bu da nəticə etibarilə həm torpaqların mineral sularla zəngin olan suvarılmasında həyata keçirilik, elektrik enerjisinə qənaət edirik. Nəticədə olaraq hal-hazırda bizim təxmini bir 70 su barteziyan quyusu dayanmışdır. Suyun əkin sahələrinə itkisiz və ətraf ərazilərə ziyan vurmadan ötürülməsini təmin etmək üçün çay boyunca zəruri yerlərdə məcra təmizləmə işləri aparılır. Bundan başqa yaşayış məntəqələrini sel sularından qorumaq üçün bəndlər də bərkidilir.
Pərviz İmranoğlu, Elgün Qəmbərov, Mümtaz Xəlilzadə, ATV Xəbər. Buraxılışımız davam edir. Gələcək üçün peşə təhsili və təlimi layihəsi çərçivəsində Cəlilabad rayonuna mediatur təşkil edilib. Avropa İttifaqı və Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramının hazırladıqları mediatur şagirdlərin ixtisas seçiminə kömək məqsədi daşıyır. Cəlilabad Dövlət Peşə Təhsili Mərkəzində olarkən mediatur iştirakçılarına burada yaradılacaq kariyera mərkəzi barədə məlumat verilib. Tədbirin tərkib hissəsi kimi Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin dəstəyi ilə dəyirmi masa da təşkil olunub. Kənd təsərrüfatı, quşçuluq, mebel sənayesi, tekstil və qonaqlama istiqamətləri üzrə fəaliyyət göstərən müəssisələrin nümayəndələrinin iştirak etdikləri dəyirmi masada dövlət özəl sektor tərəfdaşlığı müzakirə olunub. BMT-nin inkişaf proqramının heyəti olaraq bir daha Cəlilabada gəlmək bizim üçün böyük məmnunluq deməkdir. Artıq 130-a yaxın peşə təhsilini alan tələbə ikili təhsil proqramı çərçivəsində müvafiq şirkətlərdə istehsalat təcrübəsi keçməkdədir. Və planımız ondan ibarətdir ki, layihə çərçivəsində 50 şirkətlə bu səvkidə əməkdaşlığı həyata keçirək. Qəbələdə isə işsiz və iş axtaranlara dəstək göstərilib. İri istehsal müəssisələri və digər yaşa obyektləri vakant yerlərini iş axtaranlara təqdim ediblər. Səhər saatlarından başlayan əmək yarmarkasında Qəbələ rayonunda fəaliyyət göstərən 8 iri istehsal sahəsi və turizm infrastrukturuna aid olan müəssisələr iştirak edir. Təqdim olunan vakansiyalar, 200-ə yaxın təqdim olunan vakansiyalar, maaşlar minimum əmək haqqından 1200 manata qədər yüksəkdir. Qəbələ rayonunda istehsal müəssisələri üstünlüyü təşkil edir. Qəbələ həm də turizm zonası kimi də məşhurdur. Ona görə də işsiz və iş axtaranlara daha çox bu sektorlara aid vakant yerlər təqdim edilib. İngilis dilimi tətbiq edə biləcəyim bir işlər axtarışına çıxım, belə deyim. Və bələdçilik ola bilər, tərcüməçilik ola bilər, qonaqlarla işi ola bilər, bu sahələrlə maraqlanıram. Və bir neçə fürsətlər tapa bildim, CV doldurmuşam və cavab gözləyirəm müsahibə üçün. Əmək yarmarkasında iş tapan vətəndaşlara göndərişlər verilib. Peşə və ixtisası olmayanları isə peşə hazırlığına, ödənişli ictimai işlərə, özünə məşğulluq proqramına cəlb edilmələri üçün qeydiyyat alınıblar. Hal-hazırda 200 nəfərdən çox müraciətlərə baxmışıq və məlumatlarını götürmüşük. Daha çox sürücü, bağban və ofisiant işləri üçün və təmizlik, otellərdə təmizlik işləri üçün müraciət edənlər var. Yaxın 2 gün ərzində məlumatlar emal olunaraq, İşlə təmin oluna biləcək şəxslər artıq işə dəvət olunub, mövsüm işlərlə təmin ediləcək. Təqdim olunan vakansiyaların arasında öz peşəsinə uyğun iş tapanlar artıq bu yay turizm mövsümünə işə başlayacaq. Müxtəlif iş sahələri var idi. Özümə uyğun olaraq, təhsilimə uyğun olaraq Qəbələtdə kassir işinə müraciət elədim və qəbul oldum. Və artıq bir sıra bölgədə yarmarka keçirilib. İl ərzində əmək yarmarkası marafonu bütün bölgələrdə keçirilməsi nəzərdə tutulub. Həmin tədbirlər zamanı ödənişli ictimai işlərə cəlb olunmaq və əmək bazarının tələblərinə uyğun peşələr üzrə peşə hazırlığına cəlb edilmək istəyənlər də qeydiyyata götürüləcək. Əli Səmədov, İbrahim Mustafayev, Rauf Məmmədov, ATV Xəbər. Qeyri hökumət təşkilatları dövlət əməkdaşlığında yeni çağırışlar, ictimai nəzarət mexanizmlərinin gücləndirilməsi mövzusunda növbəti zona konfransı Şəmkirdə keçirilib. Konfransda Regional İnkişaf İctimai Birliyi, həmçinin Şəmkir, Ağstafa, Gədəbəy, Qazax və Tovuz rayonlarında fəaliyyət göstərən qeyri hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Çıxışlarda dövlət qurumları ilə qeyri hökumət təşkilatları arasında əməkdaşlığın yolları müzakirə edilib, təkliflər dinlənilib. İcra hakimiyyətləri yanında fəaliyyət göstərən ictimai şura üzvləri ilə əlaqələrin gücləndirilməsi müzakirə olunan mövzular sırasında yer alıb. Paytaxt və region GHT-lərinin kommunikasiya baxımından birləşməsinə təkan vermək də qarşıya qoyulan məqsədlər sırasındadır. Paytaxta gəlib çıxacaq və az sonra həmin rayonda olsun, bir səhifələrini İlk zona konferansı 20 may tarixində Qubar rayonunda həyata keçirilib. Növbəti zona konferansı 26 may Gəncə şəhərində. Bugün isə 27 may biz Şəmkir rayonunda zona konferanslarımızı davam etdiririk. Zona konferanslarının əsas məqsədi ictimai iştirakçılığın təşviq edilməsidir. Digər mövzularımızla davam edək. Onu sevdirən şeirlərindəki sadəlik, səmimilik, xalq dilinə yaxınlığıdır. Bütün bunlarla yanaşı misralarındakı dərin məna da şairin əbədi yaşar edib.
Ədəbiyyatımızın qızıl fondunda yer alan əsərləri poeziyamızın qiymətli inciləri sırasındadır. Səməd Vurğun. Cəmi 50 il yaşamasına baxmayaraq, onun ədəbi irsi özündən sonraki nəslə böyük təsir göstərib. Unudulmaz şairin vəfatından 66 il ötür. Hoş geldin əzizim, gəlişimdən ana yurdu, dünya evinə bir yeni söz məclisi qurdu. Sadə kəndlisindən tutmuş ziyalısına dək. Hər kəs onun çıxışlarını sevə-sevə gözləyirdi. Çünki xalqın dilindən danışırdı. Ayrılar mı könül canına deyən şairin təkcə Azərbaycan şeiri ilə dil açan neçə-neçə nəsil yetişib. Yadıma xalq şairi Bəxtiyar Vahabzadənin bu fikri düşür. Şeir dilimizin soy kökü, milli köklərə bağlılıq Səməd Vurğun adı ilə bağlıdır. Bu doğrudan da belədir. 20-ci əsr Azərbaycan ədəbiyyatını Səməd Vurğunsuz təsəvvür etmək mümkün deyil. O yorulmaz mübariz, gələcəyə nəzər salan arzular şairi idi. Dünyada az sənətkar tapılar ki, yaşadığı zamanda klassikləşsin, əsərləri mənəvi sərvətə çevrilsin. Xalq şairi Səməd Vurğuna bu xoşbəxtlik nəsib oldu. İstedad xəlqi olanda bu iki qat istedad olur. Bu mənada Səməd Vurğunsuz yaşadığımız neçə illər ərzində, Səməd Vurğun öz dövründə xalqın Səməd Vurğuna olan məhəbbəti qədər, məhəbbəti bir anda olsa səngiməmişdir. Şairin ömür yolu Qazaxın Yuxarı Salahlı kəndindən başlayıb. Səməd adına ona ata-anası versə də, elinə, vətəninə, xalqa sonsuz sevgisi onu Vurğuna çevirdi. O mənsub olduğu xalqın vəfasına, etibarına inanıb, haqlı olaraq, Unutmaz aləmdə əhli halı məni, dedi. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. Azərbaycan. Görkəmli şairin xatirəsinə hədiyə olaraq Heydər Əliyevin təşəbbüsü ilə Qazaxda şairin poeziya evi açılıb. Yarandığı gündən poeziya evi şairsevərlərin ziyarətgahına çevrilmişdir. Burada mütəmadi olaraq şair və yazıçılarla görüşlər, onların kitablarının təqdimat mərasimləri və eləcə də yaradılıqları barədə tədbirlər keçirilir. Bu dəfə isə poeziya sevərlər şairin anım günündə. Bu sazlı sözlü ocaqda Vurğun işığına toplaşdılar. Səməd Vurğunun, niyə məhz Səməd Vurğunun unudulmaz ölməzliyini, bu qədər dəyərli ilk xalq şairi olduğunu bu gün biz bu poeziya evində daha gözəl dərk etdik, daha gözəl anladıq. Ölüm sevinməsin qoy, ömrünü vermir bada. El qədrini canından daha əziz bilənlər, şirin bir xatirədək qalacaqlar dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Xalq şairi Səməd Vurğunun dahi bəstəkar, Azərbaycan himninin müəllifi Üzeyir Hacıbəyevin ölümü ilə bağlı yazdığı bu sözləri onun özünə də aid etmək olar. Səməd Vurğun həmişə xatirələrdə yaşayacaq, yaradıcılığı daim seviləcək. Çünki el qədrini canından daha əziz bilənlər heç vaxt ölmürlər. Günel Habilqızı, Al Məmməd Nəbiyev, Cavid İsmail, ASTV Xəbər. Sonda hava proqnozu ilə tanış olaq. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək. Sinoptiklərin məlumatına görə gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman müşahidə olunacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 24-29 dərəcə isti, dağlıq ərazilərdə gecə 3-8, gündüz isə 9-14 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Xəbərin doğru ünvanı Azərbaycan televiziyasının efiri isə bir qədər sonra həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.